Rüfət Həsənov kinorejissordur. 2013-cü ildə Elvin adı gözəllə çəkdiyi bu qələmin tam metrajlı bədii filmi Beynəlxalq Lakarna Festivalının proqramına daxil olub. O hal-hazırki işlərindən, Azərbaycan kinosunun indiki vəziyyətindən Amerikanın səsinə danışıb. Hal-hazırda ikinci tam metrajlı filmi bitirmək üzrəyəm. Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin dəstəyi ilə çəkilmiş bir filmdir. Amma ortaq production-dır. Deməli, Mədəniyyət Nazirliyi və Azərbaycan Film Kinostudiyası. Mənim öz kampaniyam, şirkətim və Fransanın Arizona Distribution şirkəti. Ortaq co-production deyirlər də buna. Co-produksiyadır. Filmin adı Daxildəki Adadır. Və hal-hazırda post-production işləri gedir. Rüfət Həsənovun fikrincə, artıq yeni nəsil formalaşıb. Real işlər görən gənclər olsa da, çoxu bunu dəstəksiz edir. Yəni, hal-hazırda mən ən azı 5 nəfərin, 5 rejissorun adını çəkə bilərəm ki, həqiqətən, yəni ki, belə saxta festivallarda yox, böyük, mühüm festivallarda həm onların filmləri, yəni işləri həm priz götürüb, həm iştirak eləyib. Yəni ki, belə deyək də, real iş görən gənc rejissorlar var artıq. Ən azı dediyim kimi, bir 5 nəfər var. Mənə elə gəlir ki, yaxın 3-5, bəlkə də tez. Bəlkə də tez, amma belə də, yəni ki, maksimum deyirəm, 3-5 ərzində mənə elə gəlir ki, böyük bir sözün yaxşı mənasında partlayış olacaq. Kinematografın, prosesin özünün, yəni ki, də demokratizasiyası artıq o dərəcəyə çatıb ki, məsəl üçün, kamera götürüb və çox sadə, ucuz deyək, avadanlıqdan nəsə çəkmək olur, yəni ki, film çəkmək olur. Və bu rejissorların entuziazmı, onların həvəsi, onların enerjisi o qədər böyükdür ki, yəni ki, belə bir xırda vəsaitlə onlar böyük iş görə bilirlər. Rüfət Həsənov gələcək planlarından da danışıb, o sonuncu filmini bitirmək və yeni filmə başlamaq arzusundadır. Hansısa bir streaming platforması üçün serial çəkmək, belə bir fikrim var, dəqiq bilmirəm, amma ola bilsin ki, elədim. Amma yəni ki, gələcək planlarım nədir? Təbii ki, ssenari yazıb film çəkmək. Bundan başqa heç nə bacarmıram. Bacarsaydım, eləyərdim.